2020-ci il 8 oktyabr, dəmir yumruq əməliyyatının 12-ci günü. Ermənistan Silahlı Qüvvələri gecə saatlarında Azərbaycanın 2-ci ən böyük şəhəri Gəncəni 3-cü dəfə atəşə tutdu. Nəticədə evlərə və nəqliyyat vasitələrinə ciddi ziyan dəydi. Həmin gün Ermənistan tərəfi səhər saatlarından başlayaraq Goranboy, Tərtər, Ağdam rayonlarının kəndlərini ağır artilleriyadan atəşə tutdu, bir mülki şəxs həlak oldu. Ağdamın Böyübəyli kəndinə düşən mərmi iki mülki şəxsin Bərdəyə atılan raket isə iki nəfərin yaralanmasına səbəb oldu. Ermənistana məxsus pilotsuz uçuş aparatı Oğuzun Xaçmaz kəndində uçuş keçirməyə cəhd göstərərkən Azərbaycan Silahlı Qüvvələri tərəfindən sıradan çıxarıldı. Azərbaycan ordusu Ermənistan Silahlı Qüvvələrinin hərbi hissə qərargahına, infrastruktur və silah-sursat anbarlarına artilleriya zərbələri endirdi, döyüş texnikası və hərbi kolonu məhv edildi.